Şəhid mayor Vüsal Vəliyevin məzarı ziyarət olunub, şəhidlərimizin əziz xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Anın mərasimində Ağçivan müxtar respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Ceyhun Cəlilov, səfərbərlik və hərbi xidmətə çağırish üzrə dövlət xidmətinin Şəhrur rayon şöbəsinin rəisi polkovnik leytenant Həsən Məmmədov, Şəhrur rayon icra hakimiyyətinin nümayəndələri, şəhid ailələrinin üzvləri, qazilər, hələhə də Ümumqoşun ordunun zabitləri və iqtisadiyyat nümayəndələri iştirak ediblər. Əmək Əharının Sosial Müdafiə Naziri Ceyhun Cəlilov şəhidlərimizin adlarının əbədiləşdirilməsi istiqamətində görüləcək işlərdən bəhs edərək bildirib ki, dövlətin sosial siyasətinin əsas istiqamətlərindən biri şəhid ailələrinin və qazilərin sosial qayğılarının diqqətə saxlanılmasıdır. Digər çıxış edənlər şəhid Vüsal Vəliyevin döyüş zamanı göstərdiyi qəhrəmanlıqlardan söz açıb, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi və rəşadətlə ordumuzun şücaəti ilə torpaqlarımızın düşməndən azad edildiyini bildiriblər. Heydər qohumlarından olan balaca fidanlar Mayor Vüsal Vəliyeva və həsr olunmuş şeirlər səsləndiriblər. Adam tarixə düşən ən şərəfli bir addır. Sən kimi zəngavər, mərdurlar doğuran, analara eş olsun. Qəhrəman şəhidimizin nəzəri nurlandı. Sonra şəhidin ruhuna dualar oxunub, ehsan süfrəsi açılıb. Qeyd edək ki, şəhid Vüsal Vəliyev 1988-ci il iyulun 15-də Şəhrur rayonunun Dizəkəndində anadan olub. Beyləqan, Ağdam, Tərtər, Qazax, Tovuz, Göygöl rayonlarında Murovdağ silsiləsində xidmət keçən Vüsal Vəliyev 2016-cı ildə Aprel döyüşlərinin qəhrəmanlarından olub. O, hərbi xidmət dövründə Azərbaycan Silahlı Qüvvələrinin 95 illiyi yubiley medalı, Azərbaycan ordusunun 100 illiyi yubiley medalı, Əfqanistanda sülh Məram namlı misiyə görə medal ilə təltif edilib. Vüsaltkimə oğullarına sayəsində Azərbaycanın birliyi, bütövlüyü, həmrəyliyimiz Azərbaycan xalqının namusu, qeyrəti, ayrı ayıbı özümüzə qayıtdı. Belə oğullar sayəsində Azərbaycan torpağı məfurd düşmənlərimizdən azad oldu. Bilirəm ki, Vüsaltkimə oğullar Azərbaycan xalqının başını uca eliyiblər. Bayrağımızı daha da uca qürur da qürurla dalğalanmasına səbəb olan Vüsaltkimə oğullardır mən bu oğullara, bu yabanda yatan oğullara Azərbaycan xalqı adından öz bir ana kimi, öz adamına Onlara millətçiliğimi bildirirəm ki, başımızı uca anımıza açıq eləyiblə. Vüsal Vəliyev 2020-ci il sentyabrın 27-sində Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsində Şuşa-ya qədər şanlı döyüş yolu keçib. Noyabrın 9-unda hərbi əməliyyatlar yerinə yetirən zaman qəhrəmancasına şəhid olub. Onun döyüş yoldaşları deyir ki, Vüsal əsgərlərinə irəli komandası vermirdi, ardınca komandası verirdi və döyüşə birinci özü atılırdı. Baxmayaraq ki, həmlət qovurun komandiri idi. 5 kilometr döyüşün getdiyi ərazidən arxada olmalı idi, amma o əsgərlərlə cəncəyinə çiğn döyüşməyi seçdi. O Murovun ən çətin o sıldrılmış dağlarından döyüşə başladı və sonuncu dəfə artıq Xuşa işğaldan azad olunandan sonra düşmənin əksəmlə hücumu zamanı onlar şəhid oldular, amma buna baxmayaraq Xuşarını onlar geriyə vermədilər. Bu gün bizim ailəmiz fəxr edir, qürur duyur ki, bizim ailəmizdən misal üçün bir ijit qəhrəman yetişmişdir. Dəstərlərdə ən yüksək nə, nəticələri göstərən kursantlarımızdan biri olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər bizim antyerimizdir. Vüsal Vüsalın timsalında bütün şəhidlərimiz bizim başımızı üzə çelədə torpaqlarımızı işğaldan azad elədi. Vüsalla mən 3 il bir yerdə oxumuşam. Çarpaylarımı həmişə yan-yana olurdu. Yəni axşam qət komandasından sonra Vüsal baxırdım ki Mənim yanımda yaxtdı. Trudu idman edirdi. Deyirdim Vüsal, bax biz məsələ təhsil keçirik, dərs oxuyuruq, hazırlıq keçirik, sırav hazır olur. Və sən yorulmursan. Həqiqətən də, mən çox səmimi deyirəm, Vüsal çox fərqlənir digər qursan yoldaşlarımızdan. Vüsal Nəliyev Azərbaycan prezidenti İlham Əliyevin 2020-ci il 15 dekabr tarixli sərəncamına əsasən Vətən uğrunda medalı ilə təltif edilib. Həmçinin qəhrəman hərbiçimiz döyüş tapşırıqlarını yerinə yetərkən şəxsi mərdlik və igidlik göstərdiyinə görə igidliyə görə medalı və Azərbaycan bayrağı ordeninə təltif edilib. İlhan Vəliyev, Oğur Bağırov, NTV xəbər